Hörmətli izləyicilərimiz, limonlu yolkalardır. Yəni kim nə qədər istəsə bizdə burada limonlu yolkalar cürbəcür ölçüdədir. Belə deyək də 30 santdan tutmuş təqribən 1.30, 1.40, 1.50-yə qədər bizdə limonlu yolkalar mövcuddur. Böyükləri də var, böyük dibçəkdə. Onları burada çək, yəni bağın o başında olduğuna görə onları sonradan çəkib sizlərə göstərəcəm. Burada olanları kim istəsə müraciət eləyə bilər. Hamısı dibçək mallarıdır. Burada da həmçinin limonlu yolkalardır. Burada da çəkib göstərim sizlərə. Bunların içində də var. Bu tərəfdə də həmçinin mövcuddur bizlərdə.